Mirələhbər Seyidov Mirkərim oğlu 2 sentyabr 1972-ci ildə Bərdə rayonunun Mehdixanlı kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra 2 il Sovet ordusu sıralarında xidmət edir. O, 1992-ci ilin may ayında Bərdə özünü müdafiə batalyonuna yazılıb, Tərtər rayonu ərazisində torpaqlarımızın azadlığı uğrunda ölüm-dirim mübarizəsinə qalxır. Mirələhbər döyüşçü yoldaşları ilə düşmənə gözdağı verirdi. Onları çoxsaylı itkilərlə geri çəkilməyə məcbur edirdilər. O, bir müddət sonra icazə alıb evə gəlir. Vətən fədaisi döyüşə qayıdan zaman fərqli bir istiqanlılıqla görüşüb ayrıldı. Elə bil, hiss edirdi ki, bu onun əzizləri ilə son görüşü idi. Çox təəssüf ki, hissləri onu yanıltmır. 1992-ci ilin iyun ayının 16-sında Ağdərə rayonunun Çaylı kəndi istiqamətində gedən ağır döyüşlərdə Azərbaycanın daha bir vətənpərvər oğlu qəhrəmancasına həlak olur. Subay idi. Pay ver mənə, Mirələhbər Seyidov orta məktəbi bitirib ali məktəbə daxil olmaq üçün arzuladığı, ancaq qismətinə yazılmayan Politexnik İnstitutunun avtonəqliyyat ixtisasına yiyələnmək üçün imtahan verir. Bu deyir ki, mən Politexnikə gedəcəm, oyunki vaxt institutu, universitet, Politexnik Universitetin avtonəqliyyat istismar fakültəsinə. Mən ora gedəcəm. Onun arzusu yalnızca avtonəqliyyatda mühəndis olmalıdır. O deyir, oldu ki, getdiyinə şəhid oldu, Allah Tanrı qismət eləmədi ona. Mirələhbər Sovet hökumətinin vaxtında hərbi xidmətini başa vurmasına baxmayaraq, içindəki vətənpərvərlik hissi onu könüllü olaraq torpaqlarımızın müdafiəsinə qatılmağa məcbur etdi. Onun döyüşməyi bu cürdür ki, o özü həmişə can atırdı ki, mən döyüşməliyəm. Onu heç ora aparan da yox idi. O Almaniyada xidmətdən keçmişdi. Almaniyadan sonra da Moskvada, yəni o qanunlu şəkildə əsgəri müddətini keçmişdi. Öz könlündə olaraq o müharibəyə yollandı. Erməni işğalçılarının bu bizə hücumları ərəfəsində o döyüşdə getməyə məcbur oldu. Özü getdi könüllü olaraq. Dedi, gedirəm mən vətənim müdafiə eləməyə, anamı, bacımı qorumağa. Sonra döyüşlərdə gedən günü, həmin günü mən onun paltarını yudum, qurutdum. Həmin gün nətər qurutsa paltar elə özü dedi ki, yox, mən buraya çatmalıyam, Tərtər istiqamətində döyüşlər gedir. Vətənin mərd oğlu Qarabağ döyüşlərinə qatılanda çox gənc idi. Onun digər əsgərlərdən yaşca kiçik olması səbəbindən batalyonun veteran döyüşçüləri Mirələhbərin evə qayıtmasını israr edirdilər. Mirələhbər Seyidov 1992-ci ilin may ayının 14-də Bərdədə azadlıq batalyonuna, hamımızın məlumdur, həmin batalyonuna gəldi. Həmin batalyonuna gəldi könüllü sürətləşi, həmin batalyonun döyüşçüsü olmaq məqsədi ilə. Mən də məndə bərabər bir neçə nəfər də onun ora gəlişini söhbət yoxşamız dəyəndik, az yaşda 20 yaşı var idi. Bərabər ona biz dedik ki, belə-belə, elə bilmirsən, sənin yaşın biraz azdır, əşin gözləyəsən hələ biraz. O, eyni zamanda təhkib elədi ki, xeyr, mən gəlmişəm, artıq da buradan geri qayıtmaq söhbəti yoxdur. Əgər bu batonunda döyüşmək, əgər mənə aid döyüşsən da siz niyə döyüşürsünüz? Əgər vətənpərvər ham üçündürsə, bu mənim üçün də var. Bizim evdə məndən başqa olan qardaşlarımın heç biri bu döyüşə, yəni gəlmir, lazım olsa gələr. Ancaq onların içində mən özüm, bu yolu özüm seçmişəm, özüm gəlmişəm. Qarabağ müharibəsində gərgin döyüşlərin iştirakçısı olub şəhidlik zirvəsinə ucalan Mirələhbər Seyidovun xatirəsi dövlətimiz tərəfindən əbədiləşdirildi. Onun təhsil aldığı Bərdə rayonu Mehdixanlı kənd orta məktəbi hazırda vətən fədaisinin adını daşıyır. Dördüncü ildə şəhidin adını verir bu mərtəbə. Hətta 2000-ci ildə mərtəbimizin qarşısında onun adına, ümumiyyətlə bütün şəhidlərimizin adına xüsusi quraşdırıldı. Mirələhbər ölümdən qorxmurdu. Daima deyirdi ki, mən vətən uğrunda şəhidlik zirvəsinə ucalmaq istəyirəm. O, bir dəfə əsgər yoldaşı ilə doğma kəndinə qayıdanda belə bir hadisə ilə rastlaşır. Ələfərlə Ələfər günü kəndinə gəlirdik, Ələfərlə bir girək kəndinə gələrdik. Yəni, çox yaxın olduq Ələfərlə, yəni bu qısa bir müddət olsa da.
Gəldik Bərdə Yevlax yolunun arasında. Maşın az qaldı ki, nə var idi. Həqiqətən də çox pis vəziyyətdə. Ələfər əlini qaldırdı, dedi, ya Rəb, bizi bu düz, yəni biyabanda, yəni öldürmə. Şəhət də olsaq, vətənimiz uğrunda, torpağımızın uğrunda olduqlaq. Yəni, Ələhbər elə bir tələsildi şəhət. Yəni, elə bir qəhrəman olan idi. Yəni, insanlar var ki, ölümdən qaçır, insanlar var ki, yəni, o zirviyə çatmaq istəmir, amma yəni, o elə bir zirvə idi ki, deməli, o adam onu arzulayırdı. Arzulayırdı vətən uğrunda, torpaq uğrunda. Ələhbər bax, elə bir oğlan idi. Ağdərə rayonunun Çaylı kəndi istiqamətində gedən mübarizə vətən fədaisinin son döyüşü olur. Onlar deməli Kəşfiyyat Basarı ilə başqa istiqamətdən girib girmişdilər kəndin qəbirstanlıq istiqamətində mühasirəyə düşmüşdülər, axır güllələrinə qədər döyüşmüşdülər və Mirə Rəhbər orada şəhid olmuşdu. Mirə Ləhbərlə fəxr edən qardaşı Vüqar Seyidov da torpaqlarımızın bütövlüyü, azadlığı uğrunda canından keçməyə daim hazır olduğunu bildirdi. Yəni, bu hamımızın torpağımızdır. Azərbaycan bizim ürəyimizdir, canımızdır. Yəni, yeri gəldikdə hamımız o torpaq uğrunda lazım olsa şəhid olmalıyıq. Ona görə ki, torpaq bizim canımızdır, ürəyimizdir, qanımızdır.